Salaməleykum, hər vaxtınız xeyir. Gəlin bu gün lərcətdiyim sınağın 5-ci sualına işte baxaq. Nə soruşur birinci sualda? A bölünsün 12 bərabərdir 8, qalıq bərabərdir C ifadəsində A-nın ən böyük qiyməti ilə C-nin ən böyük qiyməti nə qədər böyükdür? Yəni bunlar A-nın qiymətini tapmalı, C-nin qiymətini tapmalı və bir-birinə nə qədər böyük olduğunu tapmalı. Əvvəlcə A-nın ən böyük qiymətini tapmalıyıq. Necə idi? Demişdim ki, A-ya ən böyük qiymət, yəni A bölünəndə bölənənin ən böyük qiymət alması üçün mən çalışdığım qədər qalıq da daha böyük qiymətlər verməliyəm. Qalıq da burada seçənlər olunur. Deməli mən qalığa, yəni C-yə daha böyük ədəd verməliyəm. C-yə daha böyük neçə qiymət verə bilərəm? Böləndən kiçik ən böyük ədədi verməliyəm. Çünki qalıq böləndən kiçik olmalıdır. Bölən də 12-dir. Deməli C-nin yerinə nisə yaza bilərəm. Ən böyük qiymət 11-i yaza bilərəm. Burada ən böyük qiymətimiz 11 olacaq. Üst-üstə olum. A burada nəyə bərabərdir? Yəni böləndən bərabərdir. Natıq qisməti 8-dir. Vuraram bölənə 12-yə. 8-i vuraram. 12-yə. Üzərinə də nə etmək lazımdır? Üzərinə də e, deməli qalığı gəlmək lazımdır. 11-i gəlmək lazımdır. Sadəcə bu üstə gəlməni səliqəli yəcəyəc, burada üstə gəlmə olmalıdır. Deməli 8-i vurmaryam 12-yə. 96, 96-nı da üzərinə gəlməliyəm 11-i. Bu deyilməli 107. -di. 107 aldıq. Bu A-nın ən böyük qiymətidir. İndi bizdən soruşulur ki, A-nın ən böyük qiyməti, yəni 107, C-nin ən böyük qiymətinə, C-nin ən böyük qiyməti 11 idi. Bu 11-dən nə qədər böyükdür? Onda bunları bir-birindən çıxaram da. 107-dən də 11-i çıxanda burada qalacaq 96. Deməli 96 vahid fərqlənirlər. Keçdik ikinciyə. Bölünən 5 olarsa, alına bilən qalıqların cəmini tapın bu düstur var idi n vurusu n - 1 bölünsün 2 bu düstur bölənin düsturuydu amma burada nə yazırıq bizə bölənə yəni 5 bölünsün 1-ə 5 dəfə düşür, qalıq qalmır. 5-i bölməliyəm 2-yə, neçə dəfə düşür? 2 dəfə. Qalıqda isə 1 qalır. Sonra 5-i bölməliyəm 3-ə demək bir dəfə düşür, qalıqda isə 2 qalmış olur. Beşi də bir dəfə bölməliyəm 4-ə. Bu da eləyəcək neçə dəfə? Bir dəfə. Qalıqda da qalacaq 1. Beş bir çatdı. Artıq dövr elməyə başlayacaq artıq. Biz qalıqdan hansı ədədləri aldı. aldıq? 1-i aldıq, 2-ni aldıq, bir də bu burada 1 almış olduq. Deməli 1, 2, budakı 1. Neçə eləmiş oldu? 4. Deməli biz e, alına biləcək qarqaların cəmi neçədir? 4-dür. Çəkdik 3-cü sualı. 9-a bölmədə nətam qismət və qalığı eyni olan ən böyük ədədlə ən kiçiyə ədədin fərqini tapır. Ümmetr ən böyük ədədi tapanda kvadratı yüksəldib 1 çıxırdıq. Ən kiçini tapanda isə üzərinə 1 gəlmək lazımdı. 9-u kvadratı yüksəldəndə 81 1 çıxanda qalır 80. Kiçiyi isə nəyə bərabər olacaq? 901 10-a bərabər olmuş olacaq. İndi bizdən nə soruşulur? Ən böyüsü bu, ən kiçiyi də bu. Bizdən soruşulur ki, ən böyükü ilə ən kiçinin fərqini tap. Fərqi çıxmaq deməkdir. Yəni 80-dən çıx bu 10-u Sabit tap 70. Camız oldu nəcisə 70. Keçdik 4-cü suala. Ədəd 6-ya bölündükdə alınan qalıq demə alınanın atomu kismət qalığının ən böyük qiymətinə 3 dəfə böyükdür. Hə. Ədədi 6-ya bölündükdə bərabərdir. Alınan natamam qismət qalğın ən böyük qiymətindən 6-ya bölmədə ən böyük qalığı neçə ola bilərik? 5 ola bilərik. 5-dən böyük qalığ ola bilməz. Qalğın ən böyük qiymətinin 3 dəfə böyükdür. Yəni qalığda 5 yaza bilərəm ən böyük. Və bu natamam qismət isə qalğın ən böyük qiymətə, yəni 5-dən 3 dəfə böyükdür. Yəni burada 15-dir artıq natamam qismət 15-dir. Bu ədədi tapın. a = 6-nı vurmalıyıq 15-ə, üzərinə gəlməli lazımdır 5-i. 6-nı buranda 15-ə eləcək 90, 90 eləmiş olacaq, üstə də gələcək 5, bu da eləyəcək 95. Deməli, düzgün cavabımız nəçi oldu? 95, bu da B variantında verilmişdir. Keçdik 5-ci suala. Ədədi 18-ə böləndə qalıq 10 qalınır. Bu ədədi 6-ya bölsək qalıqda nəçi alınır? Bu, bu şəkildə deyəndə demişdim ki, qalığı elə götürüb həmin ədədə bölmək lazımdır. Qalıqda nəçi qalırsa, onun gətirəcəyi qalıq qalmasa deyəcək ki, qalıq qalmır. 10-cu ni bölərəm 6-ya. 10-cu 6-ya tam şəkildə bölündüyünə görə qalıq qalmır. Qalıq qalmadığı üçün burda da olacağını qalıq qalmaz ifadəsi götürməliyik. Getdik 6-nciyə. Yazıblar a bölünsün 14 bərabərdir d qalıq 6. Sonra Baxın burda a-nı tapa bilərik də. A nəyə bərabərdir? Demişdim ki, verilən hərfin yerinə həmişə bir qiymət yazıram. Daha kiçini tapmaqdan ötürü 1 bir yazıram bura. 1-i vururam 14-ə üstə 6 gələrəm, edirik 20. A bərabər oldu 20-yə. Yəni böləni tapmaqdan ötürü qalanı qismətə bölənə vurub üzərinə qalığı gəldim tapdırmaqını. İndi keçdik b-ni tapmağa. Yazıb ki, b bölünsün 17 = f, qalıq isə neçədir? Qalıq isə 5-dir f qalığı isə 5-dir. İndi burada da yenə f-in yerinə ən kiçik qiymət 1 yazmış olacağam. 1 yazıbca daha kiçikədə yazım. Deməli b buradan bərabər yenə yəni, 117-yə vururam. 17, 17 üstə 5 edəlim 22 eləyək. Deməli b-nin ən kiçik qiyməti 22-dir. Bunu da tapmış olduq. Sonra yazıb c bölünsün 12 = k, qalığı isə 6-dır qalıx 6-dır. Yenə də k-nın yerinə mən bir qiymətini yazaram, bir qiymətini yazaram bura. Onda burda c-nə bərabər olacaq. c şey bərabər olacaq. 1-i vururam 12-yə 3*6 gələr. 1*12-nə 3*6 18. Bu c-nin qiyməti, bu b-nin qiyməti, bu da a-nın qiyməti. Tapdım eləbiisə. İndi bizə soru nə soruşur? Möhtərzədə yazılıb ki, a * b * c-ni tap. Yəni a-nın qiyməti 20-nin üzərinə, b-nin qiyməti 22-ni, onun da üstünə 18 gəlir. 18-ciəsi. 23 də 22 42 + 18 60 eləmiş olacaq. 60 elədi bular. İndi sonra nə deyir bizə? Deyir ki, bu ifadənin 15-ə bölməsindən alınan qalığı tapın. 60-ı da 15-ə bölsəm nə olar? 4 dəfə düşəcək, qalıqda qalacaq 0. Yəni qalıq qalmaz da artıq. Burada qalıq qalmayacaq. Cavabımız oldu nə? Qalıq qalmaz. Getdik 7-ci suala. Bölən ən böyük rəqəm. Bölən ən böyük rəqəm. Ən böyük rəqəm hansıdır? 9-dur. Yazdım bura natamam qismət qismət ən kiçik 2 rəqəmli tək ədəddir. ən kiçik 2 rəqəmli tək ədəd 11-dir. 11-dən -də. 11 kiçik 2 rəqəmli tək ədəd yoxdur. Bölünənin ən böyük qiyməti nə? Baxın, natamam qismət dediyinə görə müttəliq şəkildə demək burda qalıq qalıb. Və məndən də bölünənin ən böyük qiymətini soruşurlar. Ən böyük qiymətini soruşulsa, deməli mən qalığa bacardığım qədər daha böyük qiymət verə bilərəm. Qalığa ən böyükünə 8 verə bilərəm. Çünki bu 8 bu bölən olan 9-dan kiçik olmalıdır. Və mən də ən böyük qiymət verməliyəm ki, bu b-nin ən böyük Hə, i̇ndi burdan b bərabərdir. 9-u vuraram 11-ə, üzərinə də gələrəm 8-i. Burdan da b bərabər olacaq. 9-u vuracağıq 11-ə, üzərinə də gələcəyik 8-i. Bu da eləyəcək 107. Bölünənin ən böyük qiymətini tapın. Bölünənlərin ən böyük qiyməti nə deymiş? 107-iymiş. Çəkdik 8-ə. 8 dənə soruşulur. 6-ya böləndə natamam qismət və qalığı eyni olan 30-dan böyük edilən cəmini 35-ə bölsək qalıqda neçə alınar? Baxın, 6-ya bölürsə deyəndə kiçiyin tapanda 6-nın üzərinə 1 gəlib yazıram. Ən böyüsünü tapanda isə kvadratı yüksəldib 1 e, 6-nı, belə 6 yazmalıyam. Çünki bölən 6-dır. 6-nı kvadratı yüksəldib 1 çıxmalıyam. Burada da qalmalıdı neçə? 35. Kiçiy yazırdım, kiçiyə qədər irəli edirdim. 14, 21, 20, 28 və 35 olacaq. Sözdə mənə deyir ki, 30-dan böyüləri götür. 30-dan böyülər deyəndə mən daha bunlar götürə bilməyəcəm. Bunlar 30-dan kiçikdir. Şərtdə deyir ki, 30-dan böyünü götür. 30-dan böyü bir dənə ədədimiz var. O da 35-dir. Deyir 35-i də 35-ə bölməsən qalıq neçədir? 35 də 35-ə böləndə qalıq qalmaz. Deməcəmiz nə olacaq? Qalıq qalmaz. Keçdik 9-a. 36 bölünsün a = b qalıq 1 ifadəsində a + b cəminin ən böyük qiymətini tapın. Demişdim ki, Ən böyük qiymət soruşursa, bax burda bizə cəminin ən böyük qiymətini soruşa bilər. Bir də ən kiçik qiymətini soruşa bilər. Ən böyük qiymətindən soruşanda mən məhsullara və yaxud da qeyri-məyen ədədlərə çatışdığım qədər daha böyük ədədlər verirdim. Kiçik soruşanda isə bazardın qədər daha kiçik qiymətlər verirdim. İndi baxın, 36 böl A bərabərdir B qalıq 1 ifadəsindəki A ilə B cəminin ən böyük qiymətini tapın. İndi mədə bazardığım qətər a nəpey bu daha böyükömət verməliyəm. Mən 36-dan onsuz da bir qalıq biri çıxmalıyəm. Nəyə bölürəm? Çölün bu qalıq çıxılmalıdır. 36-dan çıxın, yəni natamam qismətlə bölən taplanda həmişə demə nə etməlisiniz? Bölünəndən bu qalığı çıxmaq lazımdır. Biri çıxıram. Yerdə qalır 35. İndi mən də düşünürəm ki, a-ya mən ən böyük qiymət verməliyəm və ya da b-yə ən böyük qiymət verməliyəm. Yəni bu 35-i 35-in özünə böləndə, yəni yazım 35 bölünsün 35 bərabərdir 1 yaza bilərəm də. Deməli nə oldu ifadəmiz? Gətirirəm bu a-nı yerinə. Bax burda yazıram 36 bölünsün a-nı yerinə yazıram 35 bərabərdir 1 dəfə, qalıqda da qalar 1. Həqiqətən də 36-dan 1-i çıxsan yerdə qalacaq 35, 35-i 35-ə 1 dəfə düşəcək. Deməli a-nın yerində ən böyük qiymət 35 yazdım. B yerində neçə yazmış olmuqdum? 1 yazdım. Deyir ki, cəminin ən böyük qiymətinin topun 35-indən üzənnə. 1 gələrəm. Bu deyilir 36. Deməli, ən böyük qiymət, yəni bunların cəminin ən böyük qiyməti 36 ola bilər. Keçdik 10-cu suala. Ən böyük iki rəqəmli ədədi rəqəmlər sayına böləndə alınan qalıq nəcis dəfə bölüşdür. Ən böyük iki rəqəmli ədədi. Ən böyük iki rəqəmli ədəd 99-dur rəqəmləri sayına böləndə rəqəmləri deməli rəqəmlərin sayına böləndə rəqəmlər sayı 10'dur. Ona bölsək ən böyük iki rəqəmli ədədi e, deməli ədədin rəqəmləri sayına böləndə rəqəmlər sayına böləndə alınan qalıq qismət baxın e, deməli ona böləndə 9 dəfə düşəcək, qalda qalacaq 9. Qalıqda qalacaq 9. Deməli, alınan natural qismət qalıqdan içə də bölüşdür. Natural qismət 9, qalıq da 9. Nədir? Bunlar heç birisi bir-birindən böyük deyil. Demə nədir? Bunlar bərabərlər. Natural qismətlə qalıq həmişə burada bərabər oldu. Çünki 10-a bölmədə ən böyük nöqtədə nə işlərdik? Onun kvadratı yüksəldik, 1 çıxırdıq. Da burada olacaq demə 99 və 99-u da 10-a bölmədə natural qismət və qalıq eyni olan ən böyük ədəddir. Görürsünüz, natural qismətinə qalıq bərabərlər. Ona görə də cavabımız nə olacaq? Bərabərdir. Cavabını götürmək olacaq. Birdə cavabımız Oldu. C varyantı. Beraberdiler.